insert menusunun növbəti bölməsinə, yəni link bölməsinə baxacağıq. Link nədir? Link vasitəsilə biz bildiyimiz linkləri, keçidləri hər hansı bir xanalara əlavə eləyə bilərik. Bunun üçün belə bir fayl seçdim. Hansı ki 11-ci dərsimizin faylıdır. Bu faylı seçmə səbəbim burada sheet sayı çoxdur və fərqli-fərqlidir ona görə. Çünki bu bizə dərsimiz əsnasında lazım olacaq. Keçək dərsə. Hyperlink izah eləmək üçün yeni bir sheet əlavə eləyirəm. Elə sheetin adını da hyperlink qoyacağam. Hyperlink qoyduq və OK. Başlayırıq indi izah eləməyə. Hər hansı bir xanaya hyperlink əlavə eləmək üçün iki yoldan istifadə edəcəm. Ya gəlib insert menusundan link bölməsinə klikləyəcəm və yaxud da qısa yol olaraq Ctrl+K kombinasiyasından istifadə edəcəm. Baxın, üzərinə gələndə göstərir. İndi gəldik nəyə? Biz hyperlinklərlə burada bir neçə əməliyyatı yerinə yetirə bilərik. Hansı ki, linkə klikləyəndə mənə burada həmin əməliyyatların sayını verir ki, hansı ki, bu 4 vasitə ilə müxtəlif hyperlinklər icra eləmiş olacaq. Başlayaq birincidən. Misal üçün, hər hansı bir web sayta bağlanma. Bu web sayt istənilən web sayt ola bilər. Yəni, hər hansı bir sizin işinizin saytı ola bilər, sizin, belə deyək, kiminsə şəxsi bir sosial şəbəkə profili ola bilər, dərs bir platforması olar, nə olur olsa. Şərt olaraq deyirəm, misal üçün, mənə lazımdır ki, bura yazdığım Udemy sözünə klikləyəndə gedib Udemy platformasını açsın və mənim qarşıma gətirsin. Aydında nə demək istəyirəm? Yəni, mən Udemy-yə klikləyən kimi gətirsin. Bunun üçün nə edəcəm? A1 xanasına Udemy yazdım. Yəni, bunu yaza da bilərik, yazmaya da bilərik. Çünki bunu sonraki etaplarda tənzimləyəcəyik. Gəldim link bölməsinə. Birinci seçim olduğu kimi qalır. Baxırıq birinciyə. Baxın, text to display bölməsinə diqqətlə baxsaz görərək ki, buraya Udemy yazılıbdır. Çünki zaten mən bura əvvəlcədən Udemy yazmışdım. Amma bura Udemy yazmasaq belə, bura daxil olanda, hansı ki, əlavə edəcəm hyperlinkimin görünən text hissəsində nə yazılmağı istəyirəmsə, onu götürüb buraya yazacağam. Yazıram Udemy. İndi gəldik nəyə? Hansı sayta bağlanacağını isə mən əvvəlcədən bilməliyəm ki, burada adres bölməsinə həmin hissəni paste edə bilim, yəni yapışdıra bilim. Onun üçün əvvəlcədən daxil oluram udemy.com adresinə və gəlib həmin bu gördüyümüz linki Ctrl+C deməklə və yaxud da copy deməklə kopyaladım. İndi daxil oldum Excel faylıma. Link, yenə Udemy yazdım və adres bölməsinə gəlirəm, Ctrl+V ilə və yaxud kopyaladığım hissəni kopyalayıram. Baxın, eyni hissəni kopyaladım, text display bölməsində də həmin hissə qalmış oldu və OK deyirəm. Həmin hissə avtomatik olaraq text display bölməsinə belə deyək, həmin hissəni göndərdi, yazdı. Mən bu hissəni sildim. Onun yerinə bura sadəcə Udemy yazıram. Udemy yazmayacağım təqdirdə bu A1 xanasında elə bu hissədə görünmüş olacaqdı. Və OK deməklə, baxın, Udemy yazsın gətirdi və Udemy yazsın yanına da, belə deyək də, bir link əlavə eləmiş oldu. Gəlin Chrome-umuzu bağlayaq və Udemy üzərində bir dəfə klikləməyim kifayətdir ki, default olaraq biz hansı brauzeri qoymuşuqsa, həmin brauzerdə gedib, indi məndə Google Chrome-dur, bu sizdə Edge ola bilər, Firefox olur və s. Gedib həmin brauzerdə mənə həmin o kopyaladığım linki açıb gətirmiş olacaq. Yəni deyirəm, bu istənilən bir link ola bilər, fərqi yoxdur. Misal üçün, sosial şəbəkə LinkedIn profili, misal üçün, mənə lazımdır ki, indi bu dəfə əvvəlcədən yazıram. Qurbanov Rəşad yazsın üzərində klikləyəndə adı çəkilən işçimin LinkedIn profilini gətirib mənə açmış olsun. Yəni, fərz edin ki, bu sütunda olan xanalarda sizin işçilərinizdir və hər bir işçinizin müxtəlif sosial şəbəkə profili var və onları bir, belə deyək də, faylda cəmləyirsiniz. Adları yazandan sonra hər birinin ayrı-ayrı sosial şəbəkə linklərini əlavə eləməlisiniz bura. Nə edəcək? Yəni, daxil olduq, LinkedIn-ə daxil olandan sonra hansı işçinin sosial şəbəkə profilini istəyiriksə, həmin sosial şəbəkə profilinin linkini kopya edib daxil oluruq Excel-ə və Ctrl+K ilə link əlavə elə deyirəm. Baxın, burada artıq Qurbanov Rəşad yazılıb və adres bölməsinə sadəcə gəlib həmin linki Ctrl+V ilə kopya eləməyin kifayətdir ki, OK deyən kimi avtomatik həmin hissəyə gətirib bu linki Qurbanov Rəşad yazısının altına bu linki paste eləmiş oldu. Yeri gəlmişəm bir şey deyim, mən bu rəngi, bu formanı dəyişə bilərəm. Misal üçün, mən istəyirəm ki, mənim yazım o demək deyil ki, həmişə göy olacaq. Yaşıl olsun, bold olsun, altında xətt olmasın. Amma faktiki burada bir link var. Link olduğunu hardan bilə bilərəm? Baxın, sadəcə üzərinə klikləmək yox. Sadəcə mouse'un indikatorunu üzərinə gətirən kimi mənə burada bir linkin olduğunu göstərmiş olur. Üzərinə klikləyən kimi
avtomatik gedib mənə həmin belə deyək də kimin sosial şəbəkə profilini açacaqsa, həmin belə deyək də adamın sosial şəbəkə profilini mənə bu formada açıb göstərmiş olacaq. Gəldi indi nəyə? Bunlar oldu hər hansı bir veb sayta bağlanma. Yəni deyirəm, bu istənilən veb sayt ola bilər. Baxaq indi növbəti etapda nə var? Baxın. Misal üçün, mən bu dəfə başqa bir vasitədən istifadə edəcəm. Necə? Mənə lazımdır ki, bu hissəni sildim. Aha, bir də bir şey deyim. Hər hansı bir hissədən linki ləğv eləmək üçün ya həmin link olan hissəyə gəlib linkdən remove link deyə bilərəm. Artıq baxın, Udemy sözünə nə qədər klikləsəm də link yoxdur. Və yaxud da həmin xananın üzərinə gəlib sağ düyməni klikləyib remove hyperlink deməklə də icra eləyə bilərəm. Baxın, artıq burada bir link yoxdur. iStone-u sildim və davam edirəm. Misal üçün, mən flash kartımda və yaxud da kompüterimdə olan bir faylda, flash kartımda, bir papkada, istənilən kompüterimdə olan, PC-də olan istənilən bir papkanı, videonu, şəkli, faylı, istənilən tip faylı mən link vasitəsilə aça bilərəm. Misal üçün, şərt olaraq deyirəm, indi o task eləməyəcək. Misal üçün, işçilərinizin adları var burada və həmin işçilərin CV-lərini siz bir-bir baxmaq istəyirsiniz. Amma həmin işçilərin CV-lərini bir-bir axtarmaq yox, sadəcə adının üzərində klikləyəndə açılmanı istəyirsinizsə, indi bu yoldan istifadə edə bilərsiniz. Düz indi biz o task eləməyəcəyik. Bu sadəcə sizə bir case-dir. Mən flash kartdan çəkəcəm. Aha, daxil oldum, PC yazdım. Okay. Rəşad deyə bir flash kart taxılıdır kompüterə və həmin flash kartda lesson 3 adlı demək bu fayl papka var və bu papkanın içərisində mənə lazımdır ki, text formulaslar adlı belə deyək də papkanı açım. Onun üçün nə edəcəm? Bura bir text formulası yazdım. Text forması yazandan sonra nə edirəm? Gəldim həmin xananın üzərinə. Link dedim. Linkə deyəndən sonra artıq mənə lazımdır ki, həmin o text formulası adlı papkanı belə deyək, bunu əlavə edeyim. Onun üçün nə edəcəm? Burada belə bir seçim var. Looking, axtar və yaxud da buradan da axtara bilərəm. Heç bir fərqi yoxdur. Və yaxud da hansı ki o text formulas olan hissənin faylın yolu var idi. Faylın yolu olan hissəni kopya edib gəlib bu hissədə yapışdıra bilərəm. Text formulas, baxın, kopya etdim bu hissəni, faylın yolu olanır. Buradan kopya elədiyim hissəni gətirib buradakı, belə deyək, adres bölməsinə də yapışdıra bilərik. İndi gəlirik nəyə? İndi gəldik nəyə? Başqa cür necə eləyək? Linkə daxil oldum. Buradan mən iyerarxik şəkildə daxil edəcəyim hissəni seçə bilərəm. Misal üçün, yenə daxil oldum hara? Rəşad D adlı diskə, lesson 3 və bura daxil oldum text formulası dedim. Baxın, özü avtomatik həmin hissəni adres bölməsinə kopyaladı və OK deməklə artıq bura bir hyperlink tətbiq edilmiş oldum. Üzərində klikləyən kimi baxın, həmin gedib mənə papkanı açmış olacaq ki, bunun içərisində olan videolarda istinad edə bilərəm. Misal üçün, bu videonu istəsəm, bu videonu seçmiş olacağam və həm bu hissəyə klikləyəndə həmin videonu açmış olacaq. Bu oldu müxtəlif papkalardan müxtəlif faylları açmaq, müxtəlif qovluqları açmaq, videoları və şəkilləri bunun vasitəsilə icra edə bilərik.